Aqrar sığorta fondu fermerlərin məhsullarını və gəlirlərini qorumaq məqsədilə onlara dəstək olacaq. Aqrar sığorta haqqının 50% isə dövlət tərəfindən həyata keçiriləcək. Nəticədə kənd təsərrüfatı daha təhlükəsiz biznes sektoruna çevriləcək və bu sahəyə yatırımlar daha da artacaq. Ortaq bir e, heyvanın e, geniş təminatlı sığortalanması, 5000 manat dəyərində olan heyvan sığortalanması, həmçinin 400-450 manat civarında e, həqiqət təşkil eləyəcəkdir və bunun 50%-ni fermer ödəyəcəkdir. Yəni 200 225 manatını fermer ödəyəcəkdir. Yerdə qalan 50% isə dövlət tərəfindən fermerin əvəzinə subsidiyə şəklində ödəniləcəkdir. Sığortalanan heyvanlar isə əvvəlcədən fermerlər tərəfindən qeydiyyatdan keçilməlidir. Bir qalanmış heyvanlar, yəni öncə necə tələb vardı ki, insanlar, fermerlər elektron kənd təsərrüfatı informasiya sistemindən qeydiyyatdan keçmiş şəxslər olmalıdırlar. Heyvanlara dair mütləq qaydələ bir tələb var ki, həmin sistemdə adı çəkilən sistemdə bir kasını əks edətdirən, yəni tanından fermerlər e, heyvanlarını sortala biləcəklər. O heyvanlar ki, bir kası yoxdur və elektron informasiya kənd təsərrüfatı informasiya sistemində əks edəltmirib onu, e, o hey o şəxslər heyvanlarını sortalamaq imkanı əldə edə bilməyəcəklər. Bunun üçün başlıca şərt heyvanın bir kası olmalıdır və bir kas elektron informasiya sistemində qeydiyyatdan keçməlidir. Aqrar sığorta tərəfindən risklər də nəzərə alınır. Yəni fermerin sığorta etdiyi heyvan tələf olarsa, müqavilənin şərtlərinə əsasən dəyilmiş ziyanın qiymətləndirilməsi Aqrar sığorta fondu tərəfindən həyata keçiriləcək. Sığorta hadisəsi baş verəndə mütləq qaydada bu barədə Aqrar sığorta fonduna məlumat verməlidir. Aqrar sığorta fondu tərəfindən müstəqil ekspert, yəni baytar və ya aqronom mən olunacaq. Bu müstəqil bir şəxsdir, lisenziya almış bir şəxsdir. Gəlib riski qiymətləndirəcək, zərəri qiymətləndirəcək və öz rəyində dəmiş zərər balansında fonda məlumat verəcək. Bunun nəticəsində aqrar sorta fonu tərəfindən zərər qiymətləndiriləcək. Və əgər təsbit olunacaq ki, sorta müqaviləsində əks olunmuş risklər nəticəsində baş verib təhadüsə və dərhal avtomatik olaraq 5 gün ərzində fermerin hesabına ə, həmin dəmiş zərər məbləği ödəniləcək gedidilər ki, ilk aqrar sığorta müqaviləsinə Noyabr ayının üçüncüdə Tərtər rayonlarından olan sahibkarın sülhdü heyvanlarının sığortalanması ilə start verilib.